Salam aleykum. Deməli, biz görürük ki, qrafik nitratın parçalanmasına uyğundur və 1 mol nitratın parçalanması zamanı 1 mol oksigen alınır. Təbii ki, məsəl üçün biz buradan natrium, məsəl üçün nitratlar əvvəldə parçalananları, yerləşən metalların nitratlarını parçalayanda əmələ gəlir natrium nitrit üstəgəl oksigen. Bunun qabağına 0,5 düşür. Yəni 1 mol nitrat parçalananda 0,5 mol oksigen alınır. Yəni oksigenlərin bərabərliyinə fikir vermək lazımdır. Yəni bu deməkdir ki, bu əvvəldə yerləşən metalların nitratı deyil, həm də onlar olsa belə qələvinlə reaksiya gedə bilməz. Çünki qələvinlə reaksiya getmək üçün duzlar əvvəldə çöküntü olmamalıdır. Düzdür, əvvəldə çöküntü yoxdur, nitratlar çöküntü vermir. Yəni, amma axırda heç olmasa bir çöküntü əmələ gəlməlidir. Orada isə deməli çöküntü əmələ gəlmir. Və ortada yerləşən metal, məsələn, mis-2 nitratı biz parçalasaq, əmələ gəlir mis-2 oksid üstəgəl, NO2 üstəgəl oksigen və burada da yenə görürsünüz ki, bunu biz 1 mol götürürük. Onda bura 2 yazıram, solda 6 oksigen var. Burada 0,5 yazanda, burada da deməli 6 eləyir. Yenə də 1 mola 0,5 düşür. Onda sağda duran metallar, məsəl üçün gümüş bir nitratın parçalanmasını götürürük. Gümüş üstəgələk NO2 üstəgələk oksigen. Yenə də bura 0,5 yazacağım ki, uyğunluq gəlsin. Onda ümid qalır, məsəl üçün civə 2 nitratın parçalanmasına. 2 civə üstəgəl NO2 üstəgəl oksigen. Bura 2 yazıram, 3/2-nin 6. Yəni bu uyğun gəlir. Deməli, biz bunu civə NO2 və metal NO2 götürəcəyik. Və natrium OH-la reaksiya daxil olanda üzərinə 2 mol natrium 9 gələcəm və burada həcm 1-dir, qatılıq da deməli 2-dir. Yəni bu mol 2 mol olur. Bura 1 mol yazıram. M qram, təbii ki, bu da deməli 2 vurulsun 40, yəni 80. 80-i də 2-yə vuranda 160 eləyir. Doğru cavab burada A bəndi olacaq. İkinci məsələ deməli maraqlı məsələdir. Burada görürsünüz ki, məhlulun həcmi 500 ml sıxlığı 1,2-dir. 500-ü vururam 1,2-yə. Məhlul olur 600 qram. Həll olmayan misal 1500 nə deməkdir bu? 1000 qram suda 1500 qram məhlul həll olan var. Yəni məhlul 2500 qramdır. 2500 qramda 1500 qram həll olan varsa, 600 qramdan nə qədər həll olan var? Buradan da M həll olan bərabərdir. Deməli 600 vurulsun 1500 bölünsün 2500, 360 eləyir. Deməli 600-ün 360-ı həll olandırsa, yerdə qalan 240-ı sudur. Yəni birdən-birə həll olanlar keçid edə bilmərəm. Çünki burada həll olanlar 2 məhcullandır. Ki verin, burada məsəl üçün A-nan da var, X-nan da var. Amma suya keçid daha maraqlı olar, daha rahat olar. Çünki burada su yoxdur. Buradan da biz suları götürə bilərik. Necə götürə bilərik? Məsələn, burada A vur 30/100 0,3 A-dırsa su 0,7 A-dır. Burada deməli 240 vur 15/100 deməli 240 vur 15/100 əgər 36 qram həll olandırsa, deməli onda yerdə qalan 204 qramı sudur. Eyni zamanda burada 2A vur 60/100 1,2A həll olandırsa 0,8 A-sı sudur və bu da deməli 240-a bərabərdir. 240-dan çıxıram deməli 204-ü bölürəm 1,5-ə eləyir 24. Yəni A bərabərdir. Mən tapdım 24. A-nı mən 24 tapdım. İndi həll olanla işləmək olar. Deməli 24 qram 30%, yəni 24 vurulsun 0,3, 7,2 qram həll olan burada X lap əvvəldəkidir. Bu. Sonra 240 vurulsun 15 bölünsün 136 qram orada. Bu ikini də 24 tapdıqdan 48 vurulsun 60/100 28,8. Bu da ümumən 360-a bərabərdir. Həll olan 360 daxil. Çıxıram deməli 360-dan 28,8-i 36-nı və 7,2-ni doğru cavab 288 eləyəcək. Üçüncü sualda X və Y qazların helium'a görə sıxlığı, yəni X/4 üstəgəl Y/4 bərabərdir 27. Hər tərəfi 4-ə vuranda kəsirdən qurtarmaq üçün X plus Y bərabərdir 108. Daha sonra ikincidə deməli X/4 minus Y/4, bu da deməli
5'e bərabərdir. Hər tərəfi deməli 5'e vuranda x çıx y bərabərdir 20. Tərəf-tərəfə toplayırıq. Y-lər ixtisar gedir. 2x bərabərdir 128. X buradan 64'e bərabərdir. Burada da yerinə yazanda y-də 44'e bərabərdir. Və deməli 1 mol hərəsindən götürülübdür. X-də, y-də, onda orta molekuldə 1 vur 64. Üstə gəl 1 vur 44. 2 molda B gəlib 2 vurulsun B. Aşağıda bunların mollarının cəmi 35'e bərabərdir. B də buradan 16'ya bərabərdir və bu da D bəndində öz əksini tapır. 4-cü sualda doymuş bir atom spid karbon N H2N plus 2O'dur. Hibrid orbital karbonun 4N'dir bərabərdir A. Rabitə burada 3N plus deməli 2'dir. Çünki ümumi atom 3N plus 3'dür. Ondan bir vahid az. 3N plus 2 bərabərdir A minus 1. A'nın qiymətini yerinə yazıram. 3N plus 2 bərabərdir A'nın yerinə 4N. Burada minus 1 olacaqdır. Buradan M bərabərdir 3 olacaqdır və bunun da sinif arası izomeri ancaq deməli metil, etil efir və metoksi etan. Yəni 4-cüdə doğru cavab C bəndində öz əksini tapacaq. Bu sualda deməli ferium S və ferium S2. Biz bunu deməli A mol, bunu B mol götürürük. Bunun yanması zamanı, yəni bu reaksiyadan dəmir 3 oksid alınır. Yəni sosial şəbəkələrdə baxa bilərsiniz, həmçinin internetdə də baxa bilərsiniz. Yəni bu reaksiyadan bağlıdır. 0,5 A ferium 2O3. Yəni ferium S yanında ferium 2O3 və SO2 alınır. Yəni bunu bilməlisiniz. Və buradan da deməli SO2 alınır. Burada A mol yazıram. Niyə 0,5 A yazdım? Dəmir solda 1'dir, sağda 2 dənə daxil. 0,5 A'ya vuranda 1 eləyir. Bunu da bilirik. Buradan da yenə 0,5 A dəmir 2O3 alınır. Bu da deməli B dadır. Bu da deməli 2B SO2. Niyə belə yazdım? Yenə dəmir solda 1'dir. Buna görə 0,5 B yazdım. Kükürt solda 2B'dir. Sağda 2B yazdım. Və burada yazıb ki dəmir S və dəmir S2 20,8'dir. Yəni 88 A üstə gəl 120 B bərabərdir 20,8. Yanmadan alınan qaz 6'dan %72'dir. 6'dan %72'ni 22,4 bölüm 0,3 eləyir. A mol üstə gəl 2B mol bərabərdir 0,3'ə. A da buradan bərabərdir 0,3 çıx 2B. Sonra gətirib A'nın bu qiymətini yuxarıda yerinə yazıram. 88 vurulsun 0,3 çıx 2B. Üstə gəl deməli 120B. O da buradan bərabərdir 20,8. Buradan da biz tapırıq ki B bərabərdir 0,1. Onda A da buradan bərabərdir. Deməli 0,1 yazılan. Bu da 0,1 eləyir. Vəssalam. Burada 0,1 yazırıq. Burada 0,1 yazırıq B-nin yerinə. 0,1 deməli buradan sonuc olaraq və sonda bunların hər ikisi 8, 16 qram eləyir və burada biz müəyyən elədik ki 5-ci sualda doğru cavab Y bəndi olacaq. 6-cı sualda yadınıza gəlirsə mən demişdim ki, məsələn 1-ci iyonlaşma enerjisi, 2-ci iyon dərs 7-də yəni bu barədə danışmışdım. 3-cü iyonlaşma enerjisi, 4-cü iyonlaşma enerjisi, 5-ci və 6-cı iyonlaşma enerjisi. Burada veribdir 335, burada verib 683, 1093 verib, burada 1788 verib, burada 2259, 12742 və mən demişdim ki, Y2 dəfələrlə böyükdür, Y1 isə birinci qrupdur, Y3 dəfələrlə böyükdür, Y2 ikinci qrupdur, Y4 dəfələrlə böyükdür, Y3 üçüncü qrupdur. Bunu tez-tez fırlayarsınız, yəni bu yerlərə qulaq asmazsınız. Y5 böyükdür, Y4 bu deməli 4-cü qrupdur və Y6 böyükdür, Y5 bu da 5-ci qrupdur. Və görürsünüz ki, ikincini birinciyə bölürük. Deməli 683 bölünsün 335. Bu deməli 2 eləyir. Eyni zamanda 1093'ü bölürəm 683'ə. Bu da deməli 1,6 eləyir. 1788'i bölürəm 1093'ə. Bu 1,6 eləyir. 2259'u bölürəm 1788'e. Bu 1,2 eləyir.
12742-ni bölürəm 2259-a. Bu da deməli 5,6. Yəni ən böyük fərq burdadır. Yəni bu 5-ci qrupdur. Biz müəyyənlədik ki, 5-ci qrupdur və xlorla az miqdarda bu fosfordur. Təbii ki, 3-cü dövrdə yerləşib. Bu p-xlor 3-dür, az miqdarda. Və su ilə reaksiya daxil olanda buradan H-xlor və H3PO3 alınır. H-xlor deməli 1 əsaslı olduğuna görə 1 mol natrium OH-la, fosfit turşusu 2 əsaslı olduğuna görə 2 mol natrium hidroksidlə reaksiya daxil 1 mola 40 qramdır. 1 mola 80 qram, ümumən 120 qram C bəndi olacaq. 7-ci sualda deməli qızıl, eyni zamanda kalsiyum, eyni zamanda mis verib və bunlar bir yerdə biz bunları götürək x mol 10%, yəni 0,1 x qızıldırsa, onda yerdə qalan 0,9 x kalsiyumla misdir. Kalsiyum üstə gəl H2SO4, əmələ gəlir kalsiyum SO4 üstə gəl H2S, üstə gəl deməli H2O, bura 4 yazıram, 4 yazıram, bura 5 yazıram, bura 4 yazıram. Sonra mis üstə gəl deməli H2SO4 mis SO4 SO2 üstə gəl su, bura 2 yazıram, bura 2 yazıram. Daha sonra kükürt üstə gələk, daha doğrusu H2S üstə gələk SO2 S üstə gələk deməli su və burada deməli biz nə edirik? Əmsallaşdırırıq. Təbii ki, bu necə əmsallaşdırırıq? Deməli kükürt burada -2-dən gəlir kükürt 0-a 2 elektron, kükürt müsbət 4-dən gəlir 0-a 4 elektron, yerini dəyişirəm. İxtisar 2, 1, 2-ni yazıram. Bura, onda suya da 2 yazıram. Kükürt sağda, solda 3 oldu, bura 2 yazıram və 3 yazıram. 9,6 qram, 96 qram. Əvvəlcə bunu tapıram. Eli 0,2, gətirib bunun üstünə 0,2 yazıram. Buradan pozaq. Sonra bunu tapıram. Bu da 0,1 yazdıq. Bunu buradan pozaq. Və 0,2 mol H2S-dən 0,8 mol kalsiyum alınır. 0,1 mol SO2-dən 0,1 mol deməli mis alınır. Bunlar bir yerdə 0,9 moldur. Və 0,9 x də qalmışdı. Onlar 0,9 x buradan bərabərdir 1. Onda qızıl 0,1 moldur. 0,1 x idi də 0,1 mol. Vururam bunu 197-yə, bu eləyir 19,7 qram qızıl. Və kalsiyum da 0,8 idi. 0,8-i 40-a vururam. 0,8 vur 40 eləyir 32. Və bunların cəmi deməli sonuc 51,7 olacaqdır. Növbəti sualda 1,4 diamin benzol, yəni benzol nüvəsidir. Karbon H, karbon H, karbon, karbon H, karbon H, karbon. Deməli NH2, NH2 və teriftal turşusu. Yenə karbon H, karbon H, karbon H, karbon H, karbon, karbon. COOH, COOH. İndi burada yazıb ki, burada indi OH buradan gedir, hidrogen buradan gedir, OH buradan gedir, hidrogen buradan gedir. Makromolekul polimerləşmə dərəcəsi 1000-dir. Və bura 1000 yazıram. 1000 yazıram. Karbonun sp2 orbitalları. Deməli, burada karbonun 6-sı da deməli sp2-dir. Burada isə 8-i. Elədir deməli 14 dənəsi. Düzdürmü? 14 də sp2 dediyinə görə 3-ə vururam, eləyir 42. 42-ni də 1000-ə vuranda 42.000 eləyir. Ona görə də bu sualda doğru cavab deməli D bəndində öz əksini tapacaq. 9-cu sualda deməli birli karbon, ümumiyyətlə biz bilirik ki, birli karbon bərabərdir 2 üstə gəl 2'li karbon vur 0, üstə gəl 3'lü karbon vur 1, üstə gəl 4'lü karbon vur 2. Yəni düstur budur. İndi bizdə burada birli karbon verilməyib. Birli karbona birləşən hidrogen verib. Biz bilirik ki, birli karbon bu şəkildə göstərilir də, yəni karbohidrogen olaraq.
və bir dənə birli karbonda əsasən 3 dənə hidrogen var. Bəs nü sayda deməli birli karbonda yazıb A sayda hidrogen var. Nü də buradan bərabərdir A böl 3. Bir yana yazıram, bir yana. Deməli birli karbon oldu A bölünsün 3 və bunu yadımda saxlayıram. Eyni zamanda ikili karbon. İkili karbon karbon H2'dir. Yəni birində 2 hidrogen var. A-16 bəs neçə dənədədir? Nü də buradan bərabərdir 0,5 A-8. Deməli bir yana yazıram ki ikili karbon da 0,5 A-8'dir. Ondan sonra üçlü karbon aydın məsələdir. Üçlü karbon. Üçlü karbon A böl 9'dur. Dörtlü karbon da bir dənədir. Aydın. İndi yerinə yazırıq. Birli karbon yerinə yazıram. A böl 3 bərabərdir. 2 üstə gəlir. İkili karbon 0 vurduğuna görə yazmıram. Üçlü karbon yerinə A böl 9 yazıram. Dörtlü karbonu da 1 2'ye vururam. Hər tərəfi 9'a vururam. Kəsirdən qutarım. Bunu da 9'a vururam. Sonra bunu da 9'a vururam. Bunu da 9'a vururam. Bunu da 9'a vururam. Onda bunlar gedir ixtisar 3A bərabərdir. 18 plus A plus 18. 2A bərabərdir 36. A bərabərdir 18'e. Biz tapdıq ki A 18'e bərabər. Yəni biz A'nı 18 tapdıq. Onda birli karbon A böl 3 yəni birli karbon oldu 6 dənə. İkili karbon 0,5 A-8 0,5 18'e vuranda 9 edir. 9'dan 8 çıxanda 1 edir. Üçlü karbon A böl 9 yəni 18'i 9'a böləndə 2 eləyir. Dörtlü karbondakı 1 dənədir. Ümumən burada karbonun sayı deməli neçə elədi? 10 dənə və molyar kütlə 14 n plus 2'dir. 14 vur 10 plus 2 bu da deməli 142'ye bərabər olacaq. 10-cu sualda deməli A, B, C, D, Y bəndləri verilibdir. Burada belə bir cümlə işlədir. Katodda toplanan metal. Biz bilirik ki natrium sulfat və kalium nitratın suda məhdud etdiyi zamanı katodda hidrogen toplanır. Amma digərlərində məsələn A bəndindən əmələ gəlir xrom, oksigen, hidrogen, H2SO4. Yəni burada 4 dənə maddə alınır. Burada 3 dənə yazıbdır. Bu deyil. D bəndində sink, hidrogen, oksigen, HNO3 4 dənə maddə alınır. Bu da deyil. Ona görə də biz mis-2 nitratın üzərində dayanırıq və buradan əmələ gəlir mis, oksigen və HNO3. Suyun qabağına dərhal 2 yazırıq. Hidrogen 4 oldu. Bura 4 yazıram. NO3 4 oldu. Bura 2 yazıram. Mis oldu 2. Bura 2 yazıram. Və bu zaman deməli 44,8 litr anodda qaz ayrılıb. Bura 22,4 yazıram. Təbii ki metalı soruşur bizdən 2 vurulsun. Deməli 64. Buradan da deməli 44,8 vurulsun. 128 bölünsün. 22,4. 256 cavab deməli C bəndində öz əksini tapacaq. 11-ci sualda riboza, karbon H2OH, karbon HOH, karbon HOH, karbon HOH, karbon OH-dır. Yəni bu ribozadır. 1, 2, 3, 4, 5 dənə karbonu var. 3 dənə asimetrik var. Təbii ki oksidləşəndə ribon turşusu alınır və asimetrik say dəyişmir. CHOH, CHOH və bu COH-a çevrilir. Yəni 3 dənə qalır burada. Amma hidrogenləşmə zamanı ribit əmələ gəlir və bu zaman deməli OH sayı azalacaqdır. Üzr istəyirəm, asimetrik karbon sayı azalacaqdır. Çünki bu karbonu görürsünüz, bu karbon bunlar CH2OH-dardır, yəni nisbətə çevrilir. Və bu karbon artıq asimetrikliyi itirir. Çünki sağdan da CHOH, CH2OH, soldan da CHOH, CH2OH. Yəni 2 dənə də buradadır. Ona görə də 11-ci sualda doğru cavab deməli D bəndi olacaq. 12-ci sual Baden-Badelin mavi gecələri məsələsi. Demək, burada əsasən maraqlı nədən ibarətdir? Yəni ferium S2-dən təbii ki 0,5 ferium 2O3 və təbii 2 mol SO2 alınır.
Daha sonra SO2 davam edir yoluna. SO3 alınır. Sonra SO3 davam edir yoluna. H2 SO4 alınır. H2 SO4 deməli nitratdır. Hər hansı bir nitratla, yəni natrium nitratla reaksiya daxilində temperatur burada cüzi eləmək lazımdır. Çünki yüksək temperaturda normal duz almaq istəyirsən, ancaq normal duz alınmır, parçalanır nitrat turşusu. H2SO4 üstə gələk. Ağzım qızışır, ona görə başlayıram səhv yazmağa. Əmələ gəl natrium hidrosulfat üstə gələk HNO3. Yəni burada bunu normal duza gətirmək olmaz. Mən onu da attım qrupa. Yəni ki, orada temperaturu artıranda ki, normal duz alım, H-klordakı kimi. 20-dən 110-a orada turş duz alınırdı. 110-dan yuxarı normal duz alınır. Amma burada bunu eləmək olmaz. Çünki burada nitrat turşu parçalanır da, onda nə alacaqsan? İndi burada da görürsünüz ki, 4 dənə faiz verib. 50% birinci reaksiyaya aiddir. 80% ikinci reaksiyaya aiddir. 50% üçüncüyə aiddir. 100 də bura aiddir. İndi deməli mən H2SO4-ü bilmirəm. Tutaq ki, məsələn özümdən götürürəm, məsəl üçün B mol. Və çıxım 100% B vurur 100 bölü 100. Çünki çıxım dediyi sola duran maddənin sərf olması da B mol olur. Yüzlər gedir ixtisar. Buradan deməli 4 mol nitrat turşusu, bura 1 yazıram, bura 1 yazıram və B buradan 4 olur. Mən tapdım ki, sülfat turşusu 4 moldur. Gətirib burada bu sülfat turşusuna 4 mol yazıram. İndi diqqətlə qulaq asın. Birinci reaksiyada A mol ferium S2-dir, çıxım da 50%-dir. Bizə dedik ki, çıxım əvvələ aiddir da A vurur 50 bölü 100, 0,5A. Demək, bu 0,5A sərf olunanda, hansı ki, əvvəl nə idi? Əvvəl A idi. Amma 0,5A sərf olunanda 0,25A bağlanır. A da bağlanır. Yəni, əmsala vurursan da. Aydındır. Ondan sonra proses davam edir. Artıq 80% alınan bu SO2 var ha, A mol. Onun 80%-i, yəni 0,8A-sı. 0,8A-sı. Çünki ikincidə 80% daxil. Sərf olunur. Bu zaman 0,8A SO3 alınır. Ondan sonra 50%. Artıq SO3-ün 50%. 0,8A-nın 50%-i 0,4A-dır. Bura 1, bura 1 yazıram. A buradan bərabərdir 5. Mən tapdım ki, artıq buradan A bərabərdir 10. Yəni 4-ü böldüm 0,4-ə. A bərabərdir 10. Deməli, bu perit var. Əvvəl 10 idi. 10-u 120-yə vuranda 1200 eləyir. Və yazıb ki, burada əmələ gələn dəmiri 2 bu da 0,125A alınıbdır. 0,125-i vururam 10-a, 2,5 vururam. Deməli, 160-a. Eləyir 400. Bu da 400-dür. Və bu da fərq 800 eləyir. 800 də burada yoxdur. Aydın, yəni burada doğru cavab 800 olacaq. Yəni biz bunu burada qeyd elədik. Cavabda da 800 olacaqdır. 13-cü sualda glukoza qızqıranda əgər 3 dənə maddə əmələ gəlirsə, bu yağ turşusudur. Eyni zamanda karbon dioksit və hidrogendir. Sonra Lebedev reaksiyası etanol da parçalananda 425-də dehidrogenləşir, dehidratlaşır, divinil alınır. Eyni zamanda su alınır, bir də ki, hidrogen alınır. Amma C2H5 OH parçalanında bilmirəm, burada C2H4 dəgə su alınır, yoxsa C2H5O, C2H5 dəgə suda, yəni bunlar T böyük 140, T kiçik 140, bunlardan hansısa alınmalı, yazmayayım onu orada. İndi burada diqqətlə baxırsınız ki, deməli, Y-lə M-də əslən karbon hibrid orbitallarından danışır. Karbon hibrid orbitallar. Y-lə M. İndi fikir verin. Burada birinci nəyə baxmalıyız? Baxın. Deməli, Z burada da var, burada da var. Deməli, bu hidrogendir. Bax, Z-i sildim. Hidrogen. Aydındır. Eyni zamanda L burada da var, burada da var. L-lər də deməli sulardır. Suları da sildim. Suları da sildim. Qaldı bunlar. İndi hibrid bunda da var. Ancaq burada deyir hidrogen də var deyim, bunu da sildim. Düzdür mü? Və T haqqında məlumat yoxdur, T-ni də sildim. Aydındır. Qaldı indi burada bu 3 dənə üzvü maddə. Ancaq burada yazıb ki, Y-dəki hidrogen sayı bundan 2 dəfə çoxdur. Y-də deməli 8 hidrogen var, burada 4 dənə. Onda bu olmaz, bunu da sildim.
Artıq məlum oldu ki, Y budur, M də budur. Burada deməli hibrid 3 dəfə 4-ün 12, bu da 3, 15. M bərabərdir 15. Burada hibrid, burada SB2 vəcə 3 dəfə 2-nin 6. 6-nı da 15-ə böləndə 6 böl. Deməli 15, bu 0,4 eləyəcək. 14-cü sualda natrium sulfat. Bunun demək həcmi 0,2 litr, qatlığı 0,4, onda maddə miqdarı 0,8, natrium da 2'ye olduğuna göre, 2'den olduğuna göre 0,8'i 2'ye vururam. Nün natrium 0,16 eləyir. Sonra gəlir natrium xlorid maddə miqdarı, həcmi deməli 0,4 litr, qatlığı bilmirəm. Maddə miqdarı 0,4, ikisi də natriumda bir dənədir. Bunları bərabərləşdiririk. Və 0,16-nı 0,4-ə bölürəm. 14-cü sualda doğru cavab deməli D bəndində öz əksini tapacaq. Sonra gəlir burada 15-ci sual. CH2 xlor, karbon H2, karbon H2, karbon H2 xlor. Bu qıraqda olanda bunların üzərinə natrium oksigen spirtdən məhluna gələndə divinil alınır buradan, alkadiyen. Deməli karbon H2, karbon H, karbon H, karbon H2. Və təbii ki burada sp3 S üzrə yoxdur. Ondan sonra 1,2 dixlorbutan, karbon H2 xlor, karbon H xlor, karbon H2, karbon H3 və dihalogenli törəmə yanaşıdır. Bunun üzərinə spirtdən məhluna gələndə alkin alınır. Yəni karbon H, karbon, karbon H2, karbon H3, sp3, S burada 5 dənədir. Sonra 1 xlor propan, karbon H3, H deməli 2, karbon H2 xlor. Onun üzərinə natrium oksigen spirtdən yine alkin alınır. Monohalogenindən alkin alınır. Karbon H3, karbon H, karbon H2. Burada da 3 dənədir. 1,3 dixlorbutan bu deməli əsasən dihalogenli törəmədir və halogenlər aralı yerləşib çink gələndə ciklopropan əmələ gəlir. Karbon H2, karbon H2, karbon H2. Burada da 6 dənə sp3s var. Və burada da müqayisə deyir. Təbii ki 4-cü böyütü 2-dən, böyütü 3-dən, o da böyütü 1-dən. Ona görə 15-də doğru cavab deməli B bəndində öz əksini tapacaq. 16-cı sual nəzərdən keçirdik. Burada deməli 2P üstəgəl 5 xlor 2 əmələ gəlir P xlor 5 üstəgəl Q1, sonra P xlor 3 üstəgəl xlor 2, P xlor 5 üstəgəl Q2. Burada P xlor üçün əmələ gəlmə stilini soruşur. P xlor 3 burada əmələ gəlməyib. Deməli HES qanununa müraciət etmək lazımdır. Və P xlor 5'in buradan biz birbaşa əmələ gəlməsini tapa bilərik. Q1'i bölürəm qarşısına kəmsizlə, çünki bəsitlərdən alınanda bunu eləmək olar. Bu Q1 ilə gətirib bunun üstünə biz deməli Q1 yazırıq. Eyni zamanda burada əsasən deməli biz buradan deməli Q1'i yazırıq P xlor 5'in üstünə, ancaq biz bunu bilmirik. Və Q2 buradan burada bunun qabağında 2 var. Bu 0,5 Q1 eləyir. 0,5 Q1. Buradan deməli artıq P xlor üçün də əmələ gəlməsini bilmirik. Buradan istilik effekti bərabərdir. Sağdakı çıx, soldakı. Buradan da deməli X bərabərdir. 0,5 Q1 çıx Q2'ye. Və buna uyğun da cavabı tapırıq. Baxın diqqətlə. Q1 2'ye böləndə 0,5 Q1, 2 Q2'ni 2'ye böləndə Q2 eləyir. Ona görə də doğru cavab C bəndi olacaq. Deməli bu 17-ci sual necədir? Deməli mis 2 nitrat parçalanır. Əmələ gəlir mis 2 oksid üstəgəl NO2 üstəgəl oksigen. Bura 2 yazıram. Burada 0,5 yazıram. İndi bu X qramdır. X qram. Bu zaman bunun bir hissəsi parçalanır. Takmətə bura yazıram məsəl üçün A mol. Yəni 188 A'sı parçalanır. Onda A molda bağlı. Yəni 80 A'da bağlı. Yəni bu müəyyən səs deyəndə A mol parçalananda A molda mis 2 oksid alınır. Və bunlar bir yerdə sonda 17,88 idi. Yəni əvvəldən artıq qalan mis 2 nitrat və təzə alınan mis 2 oksid. Aydındır?
Yəni bu isə mis 2 nitratdır. Bu isə mis 2 oksiddir. Yəni ümumən bu deyilir x minus deməli 108A bərabərdir 17,88. Buna birazdan qayıdacağıq. Ancaq burada maraqlı bir söz deyir ki, əgər bərk qalıq 0,2 mol kalium hidroksid məhlulu tam gedərsə, təbii ki, kalium hidroksidlə burada bərk qalıq bizə mis 2 nitrat qalıb, bir də mis 2 oksid qalıb. Mis 2 oksid gedərsə deyil ki, kalium hidroksidlə, çünki əsas oksidlə əsas getmir. Ona görə mis 2 nitrat 2 mol kalium hidroksidlə gedəcək. Bu 0,2, 0,2, bu da 2 mol. Tam görə bu nə qədər eləyir? Bu da 188-dir. 0,2-ni vururam 188-i bölürəm 2-yə. Tam 1,88 eləyir. Yəni tapdıq ki, 1,88 tam deməli sonda qalandır. Sonda qalan da yəni budur da. X minus 188 qalmışdır. Mis 2 nitratdan bu 1,88 deməkdir. Aydındır. Onu gətirib burada x minus 188-in yerinə, bax yenə deyirəm. Burada deyir ki, əgər bərk qalıq 0,2 mol kalium hidroksidin məhlulu tam gedərsə, kalium hidroksidin tam gedən hansıdır? 1,88 qram. Bu da mis 2 oksid ola bilməz, çünki o getmir kalium OH-dan. Deməli 1,88 qram sonda qalan mis 2 nitratdır da. Yəni sonda bu qalmışdır. Düzdürmü? Deməli x minus 188A nə imiş? 1,88 imiş. Onun yerinə, bunun yerinə yazıram 1,88 üstə gəl. Bunu yazıram sonra. 80A bərabərdir 17,88. 17,88-dən çıxıram. 1,88-i bölürəm. Deməli bu 80A da. 80-ə eləyir 0,2. Tapdım ki, A bərabərdir 0,2. Aydındır. A bərabər, burada 80 aydı da, yəni A 80, 0,7-dən çıxartmışdım. A 0,2. Burada yerinə yazıram. X minus 108 vurulsun 0,2 bərabərdir 17,88. Yəni x tapmaq üçün da 108-i vururam 0,2-yə. 108 vurulsun 0,2. Sonra bu rəqəmi 17,88-dən toplayıram. Deməli 0,2 Gəl 17,88. Bu zaman 39,48 qram eləyir. Bu da burada budur. Qazlardakı budur. Bax fikir verin, əgər mən bura A yazmışamsa bu 2A, bu da 0,5, 2,5A-dır. 2,5A-nı vururam 2,5-i uca A tapan. A-nı mən 0,2 tapdım axı. 2,5-i vururam 0,2-yə. Eləyir, deməli 2,5 vur 0,2 ilə 0,5. Bunu da vururam deməli burada 22,4-ə. Bu deyilir 11,2. Yəni Y bəndi olur. Aydın? Yəni burada çətin bir izah yoxdur. Yəni yenə deyirəm, diqqətlə qulaq asın, bir də başa salım ki, yəni problem yaranmasın. Yəni mis 2 nitrat parçalanır. Əmələ gəlir mis 2 oksid. NO2 oksigen, bura 2 yazıram, bura 0,5 yazıram. İndi deyək ki, bunun bir hissəsi parça, yəni A mol, buradan A mol alınır, A buradan, bu da belə olacaqdır. Və bu zaman bu deməli X idi, onun 188A-sı getdi. Bu deməli mis 2 nitrata məxsusdur. Və 80A da mis 2 oksid alınır. Bunlar bir yerdə 17,88-dir. Aydındır. Buradan da bu x minus 108A bərabərdir 17,88 eləyir. Aydındır. Və burada da deyir ki, əmələ gələn əgər bərk qalıq 0,2 mol kalium hidroksid məhlulu tam gedərsə, sonda mis 2 nitratla mis 2 oksid qalıbdır. Mis 2 oksid gedəsi deyil. Ona görə mis NO2 gedəcək. Bu da 2 mol kalium OH-dan gedir. 0,2 mol 2 mol. Tam deyirsə görə bu tam nə qədər eləyir? Tapıram ki, bu 0,2 vur 188 bölünsün 2. Bu 1,88 eləyir. Deməli, bu x minus 188A var ha. Bu 1,88 imiş. Pozuram buradan. Yerinə 1,88 yazıram. Buradan mən A-nı tapıram. Buradan. 17,88-dən 1,88-i çıxıb 80-ə bölürəm. Tapdım ki, A bərabərdir 0,2. Gətirib burada A-nı yerinə yazıb x tapıram. Da ondan sonra A-nın qiymətini burada da yerinə yazıram. Sonra bunların cəmini 22,4-ə vuracam.
Ondan sonra gəlir burada 18-ci sual. Kalium 3, dəmir, siyan 6, bu qırmızı qan duzudur. Tapmaq üçün siyanit 1 valentlidir. 6-nı 1-ə vururam 6. Bu da 1 valentli. 3 dəfə 1-in 3. 6-dan 3 çıxanda 3 eləyir. Demək dəmir burada müsbət 3-dür. Burada da yenə bunun üstünə 1 yazaram. 6-ya vururam 6. Bunun üstünə 1 yazaram. 4-ə vururam 4. 6-dan 4 çıxanda 2 eləyir. Bu da müsbət 2, fərq 1-dir. Sonra 2 dənə xrom müsbət 3-dən gəlir, xrom müsbət 6-ya, fərq 3-dür. Solda xromat bir oxtlaşma dərəcəsi var. Sağda da bir dənədir. Ona görə sola baxıram, soldakına vuracam. Yerini dəyişdim. 6-nı yazıram dəmirlərin qabağına. Birini bura yazıram, birini bura yazıram. Xrom solda 2 oldu, bura 2 yazıram. Kalium sağda oldu. Deməli 24, 28. Burada isə deməli 18-dir, bura 10 yazdım. Hidrogen 10 oldu. Burada su da var, bu 5-dir bu. Bu da bizə deyir oksidlərin əmsallarının cəmi. Təbii ki, burada deməli əsasən oksid budur. Bir də budur. Ona görə də deməli 18-ci sualda Y bəndi olacaq. Yəni 1 ilə 5-in cəmi 6 eləyəcək. Sonra 19-cu sual gəlir. 19-cu sualda etanol, karbon H3, karbon H-da gələk gümüş piroksidin amoniyata məhlul tolens reaktividir. Buradan əmələ gəlir 2 dənə gümüş, da ardını yazmıram. Sonra qarışqa turşusu. Bu da gümüş piroksidin amoniyakta məhlulundan 2 dənə gümüş buradan alınır. Eyni mol deyir, A mol, A mol. Onda bu 2A, bu da 2A, 4A. Bərabər 0,6. 0,6 böləm 4-ə, bu 0,15 eləyir. Aydındır. Vəssalam, mən tapdım ki, deməli 0,15 mol karbon H3, karbon HO və 0,15 mol qarışqa turşusu. Bunu belə yazdıq. İndi bizə deyir ki, karbonun kütləsi. Karbon burada 1, 2, 3 dənədir. 36-nı vururam 0,15-ə. Bu 5,4 eləyir. Eyni zamanda oksigen də burada 3 dənədir, 48. 0,15-i də 48-ə vururam. 7,2 eləyir. Deməli, burada biz düz böldükdə inşallah bunu 4-ə bərabər 0,6, 0,6-nı böldüm 4-ə, düzdür. Buradan deməli, sonra biz bunları 0,9-a bölək. Bu eləyəcək deməli 5,4 böl 0,9. Bu eləyəcək 6, bu eləyəcək deməli 8. Sonra yenə 2-yə bölürük 3, 4. Ona görə də 19-cu sualda doğru cavab B bəndi olacaq. 20-ci sual nəzərdən keçirdək. Oleyin məsələlərinin konkret bir dənə yolu var. Yəni ki, yol nədən ibarətdir? Onu mən indi bir daha təkrar edirəm burada. Sülfat turşusu məhlulu 100 qram X faizlidir. Yəni bu ibarətdir. Sülfat turşusundan və sudan təbii ki 100 vur X bölü 100. Burada X qram deməli sülfat turşusu olacaqdır. 100 çıx X da su olacaq. Təbii ki orada deməli SO3 da var. Bu da deməli 325 qramdır. Və təbii ki, mən dəfələrlə demişəm ki, oleyin məsələlərində suyun funksiyası təzə sülfat yaratmaqdır. Yəni 100 minus X görə nə qədər sülfat yaradır? Bura bir A yazaq. 18, bura 98 yazaq. Bu zaman deməli bu 9800 minus 98 X böl 18 sülfat turşusu yaratdı. Əvvəldə X idi və onda X ilə bunu toplayanda bu eləyəcək, yəni X plus 9800 minus 98 X böl 18. Onda bu olacaq deməli 9800 olacaq deməli sülfat turşusu və yazıram H2 SO4 9800 çıx 80 X böl 18. Sülfat turşusu bizdə hazırdır. Düzdürmü? Və bu zaman SO3 təbii ki sərf olunur. Görə bu SO3 nə qədər sərf olunur? Burada bir özümüzdən M yazaq, 80 yazaq. Bu da 8000 çıx 80 X böl 18 sərf olur. 325-dən bunu çıxıram ki, deməli 325-dən bu rəqəmi çıxanda bu zaman bu olacaqdır deməli, yəni bu 18 325-ə vurulacaq və SO3 də olacaqdır 80x minus 2150 bölü 18. Niyə belə oldu? Onu başa salım. Deməli 325-i vururam 18-ə. 325 vur 18 eləyir. 5850 çıx 8000. Bu minusu görürsünüz. Bundan bunu çıxanda bunun işarəsi dəyişir. Olur plus 80x.
Ona görə deməli bu mənful, bu müsbət ona görə 80x minus 2150 bölü 18 yazılır. Vəssalam, HKSO4 da hazırdır. SO3 da hazırdır. Yuxarıda oleum 20%, 0,2 bərabərdir. Yuxarıda 80x minus 2150 bölü 18 həll olanındır. Aşağıda bunların cəmidir. 80x'lar gedir. Deməli burada 9800-dən 2750 çıxanda eləyir 7650 bölü 18. 18'də də getdim ixtisara. Buradan hesablayırıq. Deməli 0,2'ni vururam 7650'yə. Üstünə gəlirəm 2150 bölürəm 80'ə. Bu eləyir 46. X bərabərdir 46 elədir. Və sülfat tursa bu qədər idi. Yəni son məhlulda onu vururam 80'ə, çıxıram 9800'dən bölürəm deməli 18'ə 340 eləyir. Deməli sülfat tursu son məhlulda 340'dır. İlkin məhulda 100'dür. 340'dan 100'ü çıxanda 240 eləyəcək. Yəni bu şəkildə bunu həll eləmək lazımdır. Yenə deyirəm, burada çətin bir şey yoxdur. Bir daha başa salıram. Biraz riyazi əməliyyat eləmək lazım. Bir daha başa salıram. Baxın, sülfat tursu burada nə qədərdir? 100 vur x bölü 100, yəni sülfat tursu x-dır. Su nədir? 100 minus x-dır. Yəni aydın məsələdir. SO3 də 325. Yəni çətin bir söz demədim. Burada suyun funksiyası deməli təzə sülfat tursu yaratmaq və SO3-ün sərfinə səbəb olmaqdır. 100 minus x görə nə qədər təzə sülfat tursu yaradır? Aydındır. 9800 minus 98x bölü 18 təzə sülfat yaranda əvvəldəki sülfat tursundan toplanır. Bunun üzərinə x gələndə artıq 18x-a da vurulacaqdır və təzə sülfat tursu oldu 9800 minus 18x-la deməli artıq bunlar toplanacaqdır. Olacaq 9800 minus 80x bölü 18. Bu oldu sülfat tursu. Və bu zaman deməli buradan SO3 sərf olur. Görə bu nə qədər sərf olunur? Tapıram oradan da, yəni ki, tənasüblə 8000 çıx 80x bölü 18 sərf oldu. 325'dən sərf oldu. Oradan da bunu SO3 tapıram. Tapdım ki SO3 də burada nə qədər elədi? Sonuc olaraq, yəni hesablamağı bəğəvər getmişdim. 80x minus 2150 bölünsün 18. Vəssalam, oleum 0,2'də 20% belə yazıram da. Yuxarıda bunu yazacağım. Aşağıda bunların cəmini yazacağım. Tapacağım ki buradan x 46'ya bərabərdir. Bu da bizə deyir ki son məhlulda sülfat tursunun kütləsi. Yəni burada mən 46'ın yerinə yazıram. 80'i 46'ya vururam. Sonra onu 9800'dən çıxıb 18'ə bölürəm. 340 eləyir son məhlulda. Və bizə də deyir ki ilkin məhlulda 100 qramdır da. 240'dan da deməli çıxanda bu 240 eləyəcək. Yəni 340'dan 100'ü çıxanda 240 eləyəcək. 21-ci sualda deməli bildur şüşə, kalium oksid, plümbum O6, silisium O2'dir. X deməli kaliumdur. Y qurğuşundur, Z də silisiumdur. Adi şüşə isə natrium oksid, kalsium oksid, 6 silisium O2'dir. Deməli T burada olacaqdır natrium, eyni zamanda A olacaqdır kalsium. Yazıb Y qatı sülfatla SO2 verir. Deməli burada baxıram ki bizdə deməli Y plümbum oldu. Amma biz bilirik ki qurğuşun qatıyla turşdur əmələ gətirir. Bu səft hidrosülfat, plümbum hidrosülfat əmələ gətirir. İkincidə yazıb X-də gəlir o ki XO2, kalium, bəli, superoksid verir, doğrudur bu. T üstə gəl HNO3 qatı, təbii ki burada natrium NK verir, düzdür. Kalsium oksigenlə kalsium oksid verir. Ona görə doğru cavab burada A bəndi olacaq. 22'də demək buradan çink karbonat alınır. Bu demək Wöhler reaksiyasıdır. Kalium xlor üstə gəl alüminium, buradan kalsium karbid CO, buradan gümüş üstə gəl NO2 oksigen, buradan mis üstə gəl SO2. Ona görə doğru cavab 22'də B bəndi olacaq. 23-cü sualda karbon sayı minimum olduğunu bilərək efirin sinif arası izomerində maksimum metilin qruplarının sayını müəyyən edin. Yəni burada biz eləməliyik ki karbon sayı minimum olma şərtinin birli karbon 5 dənə olsun, üçlü karbon bir dənə olsun, yəni burada. Yəni biz həmin o yerə gəlməliyik. Və burada da əsas qaydanı bilməliyik ki, burada karbonun içəri olması ondan çıxan xəttlərin sayı ilə yox, birləşdiyi karbonun sayı ilə. Fikir verin,
Mən bunu belə yazıram. Deməli, sirkə turşusu olaraq götürürəm. Bir də bura mən üçlü butil yazıram. CH3, CH3, CH3. Fikir verin, bu karbon birlidir. Bu da birlidir və bu da birlidir. Bu da birli, bu da birlidir. Aydın yoxsa yox. Bu karbon üçlüdür. 4 dənə xətt çıxmağına baxmayın. Yəni bu 3 dənə karbonla birləşib. Bundan da demək çox xətt çıxmağına baxmayın. Bir dənə karbonla birləşib. Yəni biz tapdıq ki, burada bunun deməli 6 dənə karbonu var və bunun sinif izomerini yazıram. CH3 maksimum CH2 deyir. Ona görə biz açıq zənciri götürürük. Deməli onda bu şəkildə olacaqdır. 1, 2, 3, 4, 5, 6 və doğru cavab 23-cü sualda D bəndi olacaqdır. 4 dənə CH2 qrupu. 24-cü sualda 1 mol qlukozdan qızılmasından 2 mol turşu alınırsa bu süd turşusudur. CH3, CHOH, COH bu iki əsaslı turşudur və hidrogenin qarşısındakı əmsal OH sani 2-yə bölünüb 1 mol eləyir və 2 mol turşunun artırılmasıyla götürmüş natriumdan bu deməkdir ki, bu tam sərf olunacaqdır. Çünki natrium artıqdır, onun artıq qalacaq, turşu tam sərf olunacaq. Bura V yazıram. Eyni zamanda deməli bura 1 mol yazıram. Burada 22,4 yazıram və 22,4 2-yə vuranda 44,8 eləyəcək. 25-ci sualda doymuş bir atmosfer karbon NH2 plus 2O-dur. Karbonun hibrid orbital 4N'dir. Ümumi atom 3N plus 3'dür. M bərabərdir 3-ə və bunun da sinif arası izomeri deməli metil etil efir olacaqdır. 25-ci sualda doğru cavab C bəndi olacaq. Deməli 26-cı sualda 1 mol butin 2, karbon H3, butin 2-dir. Təbii ki, oxidləşmə zamanı ortadan bölünür. 2 mol deməli sirkə turşusu əmələ gəlir. Çünki bunlar COH-a çevrilir. 2 mol sirkə turşusu burada 120 qramdır. Ancaq görə burada nə qədər sirkə turşusu iştirak eləyir? 6 bərabərdir. Sirkə turşusunun kütləsini bilmirəm. Aşağıda M üstə gəl 470 vur 100. Bundan bu getdi, burada qaldı 0,6. 0,6-nı vururam 470-ə eləyir 28,2 bərabərdir. Deməli birdən çıxıram 0,6-nı 0,94 M 28,2-ni 0,94-ə böləndə M bərabərdir 30 qram. Yəni əvvəl deməli 120 qram idi. Amma burada 30 qram. Düzdürmü? Yəni çıxımı bilmirəm. Çıxımı x-dən götürürəm. 20 vur x bölü 100. Bu eləyir deməli 120 vur x bölü bu 120 daxı. 2 mol sirkə turşusu 1 qram. 1 mol sirkə turşusu 60 qramdır. 2 mol 120 qramdır. Amma çıxımı bilmirəm. 120 bölünsün 100. Bu 1,2 x eləyir. Yəni bu qədər sərf olunub, bu alınıb. Aydındır. 30 da bölürəm 1,2. Bu da demək 25% eləyəcək. 27-ci sualda deməli mis 2 sulfat üstə gəl su əmələ gəlir mis üstə gəl oksigen üstə gəl H2SO4. Bunu mən əmsallaşdırıram. Suyun qabağına 2 yazırıq, burada 2 yazıram, burada 2 yazıram. Və burada 584 qram məhluldur. Onun 0,5 molu, yəni 0,5 bölü 160 80 qramı mis 2 sulfatdırsa yerdə qalan 504 qramı sudur. Ancaq burada belə bir ifadə yazıb, adət eləmədiyimiz bir ifadə yazıbdır. Katodda 67,2 litr qaz ayrılır və çox adında deməli iddia edir ki, buradan hidrogen alınıbsa bu səhv məsələdir. Xeyr, burada yəni su elektroliz eləyir ayrıca. Sadəcə bizim adət eləmədiyimiz bir haldır. 67,2 44,8 M 36 67,2-ni vururam. Yəni su elektroliz eləyib də 36-ya bölürəm. 44,8-ə bu zaman 54 qram buranı tərk edir. Artıq deməli 450 qram su qaldı. 450 qram su qaldı. Və buradan artıq 80 qram mis 2 sulfat və 450 qram, yəni 80 qram budur. 450 qram budur. Bu deməli 320-dir. Bu da deməli 36-dır. Təbii ki, burada mis 2 sulfat 80 bölünsün 320 0,25 450 bölünsün 36 12,5. Yəni buradan görürük ki, mis SO4 tam sərf olacaq. Çünki həqiqətən 80-i 320 böləndə 0,25 eləyir. 450-ni 36-ya böləndə 12,5 eləyir. Ona görə mis SO4 tam sərf olunacaq. Bu zaman bu özündən suyu da aparacaq. Görək bu 450 qram sudan daha nə qədər gedəcəkdir. Buraya yazarım yenə M
80 vurulsun 36 bölünsün 320. 9 qram da gedir bundan. Artıq su 441 qram qalır. Və təzə həll olan əmələ gəlir burada. 196 yazaq bura. 80 vurulsun 196 bölünsün 320. 49 qram təzə həll olan və bunun cəmi demək 490 eləyir və 49 da 490-ın 49 bölü 490, yəni 10%-ni təşkil edir. 27-ci sualda doğru cavab B bəndində öz əksini tapacaq. 28-ci sualda deməli burada dipeptiddən söhbət gedir. Buradan başlayırıq. Çünki burada bir dənə məhsul var. Yəni 2 amin turşu olacaq dipeptiddə. 2 vurulsun M-47, burada minus 18. Çünki dipeptiddə bir dənə su çıxır. Bərabərdir M plus 38. 2M minus 2 vurulsun 47. 94 minus 18 M plus 38'e M keçir sol tərəfə. 38 üstə gəl 94 üstə gəl 18 çıx 38 üstə gəl 38. Deməli 38-in üstünə gəlirəm 94'ü. Gəlirəm 18'i. M buradan 150'ye bərabərdir. Artıq mən M 150 tapdım. Onda bunun emeri 150 çıx 47 103 eləyir. Deməli Y-in emeri 103'dür. Gətirib burada 150'nin üstünə 10 gəldi 160 eləyir. Amin turşu burada 2 amin turşu çıx 18. Çünki dipeptid belə yazılır. Bərabərdir 160. 160 da gəl 18 bölünsün 2. Bunun da deməli emeri 89 eləyir. Bir daha başa salıram. Dipeptid dediyinə görə bunu 2'ye vuram, ancaq 18 çıxacam. Bərabərdir M plus 38. M bərabərdir 150. Burada deməli M-i yerinə yazıram. İsti tapıram 103. Burada da M-i yerinə yazıram. Ancaq burada 2A minus 18'i demək bunun cəminə, yəni 150 üstə gəl ona bərabər elib tapıram. Və buradan 2 dənə X-dır, yəni 89 vur 2. 1 mol Y, yəni 103. Burada 3 dənə amin turşu olduğuna görə 2 dənə su çıxacaq. 89 vur 2 üstə gəl 103 çıx 36. Doğru cavab 28'də deməli 245 eləyəcək. 29-cu sualda deməli ozon oksigenə çevrilir. Bura 2 yazıram. Bura 3 yazıram. Ozon yazıram, oksigen yazıram. Başlanğıc, sərf və tarazlıq. Ozonun başlanğıcını bilmirəm, A ilə işarə edirəm. Oksigen deməli sağda durduğuna görə başlanğıcı və sərfi yoxdur və solda duran əmsalı qədər məhsul formada sərf olunur. Qaldı A minus 2 qıs. Bu isə əmsalı qədər məhsul formada alınır. Və bu zaman belə bir ifadə işlədir ki, demək çevirmə nəticəsində qabda molekulanın sayı 6 mol artdı. Yəni sağda duran, yəni alınanlar əvvəlkindən çoxdur. Yəni əvvəlki, yəni A mol alınandan, yəni A plus X-dən 6 mol azdır. Yəni çünki artdı deyir. Yəni sonraki çoxdur. Buradan X bərabərdir 6'ya. Mən tapdım ki X buradan 6'ya bərabərdir. Yerinə yazıram. Onda bu olacaq deməli A minus 12. Bu da olacaq 18. Yəni 6'ya vuranda. Orta molekül 36'ya bərabər. 36 bərabərdir. Ozon 48. A minus 12 üstə gəl oksigen 32 vur 18. Aşağıda bunların cəmi olacaqdır. A plus deməli 6. Buradan da biz hesablayırıq bunu. Buradan tapırıq ki A 18'e bərabərdir. Onda burada qalır deməli 6 və yazıb ki sonda son qarşıda ozonun molu, yəni 6, oksigenin molundan, yəni 18 neçə faiz azdır. Yəni 18'dən də 6 çıxanda doğru cavab D bəndi olacaq. 30-cu sualda deməli alken karbon N H2N üstə gələk. Deməli 3M böl 2 oksigen əminə gəlir N CO2 və N su. Sadəcə burada suyun adını çəkdiyinə görə biz ancaq karbon N, H2N və N su, yəni bunu yazırıq. Və burada yazıb ki 1 mol alkenin müəyyən hissəsinin yanmasından 1 mol su alınıb. 1'ə N yazıram və nu bərabərdir 1 bölünsün N. Bu yanan hissədir. Onda 1 minus 1 böl N, yəni N minus 1 böl N yanmayan hissədir. Bunlar sərgəl yazaq. N minus 1 böl N. Bu yanmayan hissədir.
Və burada yazıb ki, alkenin qalan hissəsində, yəni yanmayan hissəsində atom sayı, yəni 3n vurulsun n-1 bölü n. Çünki 1 molunda n-1 molunda 3n atom var axı. n-1 bölü n-də isə bunu 3n-ə vuracaq da. Yəni bu riyaziyyatdır. Yenə deyirəm, 1 mol alkende 3n atom var. İndi burada axı n-1 bölü n mol alken var. Onu 3n'e vuracağım. Bu n'ler gedəcək, ixtisar qalacaq 3n-3. Deyir ki, deməli atomun ümumi sayı, yəni 1 mol alkende elə 3n idi də 80%-ni təşkil eləyir. Yəni ki, vur 0,8-ə. 3n-3 bərabərdir 2,4n 6n. Deməli buradan 0,6n bərabərdir 3n də buradan bərabərdir 3 bölünsün 0,6, bu 5 eləyir. Deməli bu karbon H3 özü burada cis izomer karbon H3 karbon H2 karbon H3 yazırıq və sp3 s üzrə 3'ü burada, deməli 5'i də burada 8 olacaq. Yəni 30-cu sualda doğru cavab C bəndi olacaq. Bir daha başa salıram. Deməli alken karbon n H2n'dir. Bundan deməli n mol su alınır. Alken 1 moldur. Onun müəyyən hissəsinin yanmasından 1 mol su alınır. Burada 1 mol yazıram. Burada n yazıram. Nu buradan bərabərdir 1 bölü n yanıbdır. Sərf olub. Bu qədəri qalıbdır. Yəni n-1 bölü n qalıbdır. Deməli n-1 bölü n-də bilmirəm neçə atom var. Bunu belə daha rahat yazar. 1 molda 3n-dir. 3n vurulur buna. Yəni 3n vurulsun. n-1 bölü n. N-lər getdi. Qaldı 3n-3. Deməli 3n-3 budur. Amma ümumi atom sayı, yəni 1 mol alkendən gedir də, o da 3n-dir. 0,8 80% belə yazırıq. N də buradan bərabərdir 5'ə. Ve karbon H3, karbon H, karbon H, karbon H2, karbon H3. 1, 2, 3, 4, 5'den. Yani burada 8 dənə deməli sp3 s üzrə deməli orbital qapanması olacaqdır. 31-ci sualda alkilamin karbon N, H2N plus 3. Bundan alınır deməli. Burada deməli plus 3N. Buradan əmələ gəlir 0,5 N2, çünki də azot solda bir dənədir, sağda deməli 2 dənədir indeksində. 0,5'ə oranla 1 eləyir. İşte gələk deməli NCO2. Niyə bunları yazarım? Suyu da yazmalıyam, amma burada qazlar dediyinə görə bunları yazırım. Və yazıb ki 0,5 mol. Bunun qabağına 0,5 yazıram. Bunda 0,5'ə vururam. Bunda 0,5'ə vururam. Buradan 0,5 vur 0,5 vur 28. Bu 7 eləyir. Bu isə deməli 22n eləyir və bunların fərqi alkilaminin nisbi molekul kütləsinə. Yəni artıq 1 moldan gedir söhbət. Nisbi molekul kütləsinə 0,5'ə baxmayacağım. 14n plus 17'ye bərabərdir. 8n bərabərdir 22'dən 14 çıxanda. Bərabərdir deməli 24. N də buradan 3'ə bərabərdir. Və burada kovalent maksimum dediyinə görə biz 3 laminlə işləyəcəyik. Ki burada deməli kovalenti maksimum göstərir. Ona görə bu trimetil amin D bəndi olacaq. 32-ci sualda alibastır kalsi SO4. Bunun adı yarım sulu gips, yandırılmış gips. Deməli və alibastır adlanır. Vur su, sonra mirabilit natri sulfat, vur 10 H2O, bir də təbii gips kalsium SO4 vur 2H2O. Burada suların mol miqdarı eynidir. Burada bir dənədir, burada 10 dənə, burada 2 dənə. Ona görə mən A'nı işarə edirəm 10 ilə. Ki onu 1'ə vuranda 10 elə. Sonda B'ni mən işarə edirəm 1 ilə, C'ni də işarə edirəm 5 ilə. A bərabərdir, B bərabərdir C. Deməli A 10'dur, B 1'dir, C də 5'dir. Onda bura 10 yazacağım, burada 2 yazacağım. Doğru cavab deməli 32-ci sualda B bəndində öz əksini tapacaq. 33-cü sualda deməli mis 2S üstəgəl oksigen əmələ gəlir mis 2O üstəgəl SO2, mis 2S üstəgəl mis 2O, mis üstəgəl SO2. Deməli bu Y SO2'dir, Z misdir, X mis piroksiddir
Yazıb X üstəgəl H xlor, mis 2H xlorla gedir, düzdür. Z üstəgəl H xlor, mis H xlorla getmir, səhvdir. 3Z üstəgəl HNO3 duru, bəli, mis gedir HNO3 durundan. X üstəgəl kalium OH əsası oksid, deməli əsasdan getmir. Y üstəgəl natrium OH, bu da gedir. Doğru cavab deməli 1, 2, 5 olacaq. 33-də deməli A bəndi olacaq. 34-cü sual, deməli maqnezium hidroksid yazıram. Bir də HGSO4, bunu fikir verin. Bunu OH-nə əskildirəm, olur 1 valentdir. Yenə əskildirəm, 2 valentdir. Bunu hidrogenini əskildirəm, 1 valentdir. Yenə əskildirəm, 2 valentdir. İndi o H olanla H olanı birləşdirmək olmaz, çünki su çıxar. O ki, bundan bunu birləşdirirəm. Maqnezium OH 1 valentdir, SO4 də 2 valentdir. Sonra bundan bunu birləşdirirəm. Maqnezium 2 valentdir, HSO4 1 valentdir. Sonra da bundan bunu birləşdirirəm. Maqnezium SO4. İndi maqnezium hidroksisulfatda 24 üstəgəl 17 vur 2 üstəgəl 96. Bu 178-dir bunun emeri. Bu birisində 97 vur 2 üstəgəl 24. Bunun emeri 218-dir. Bu birisi də 24 plus 96. Bunun da emeri 120-dir. Burada yazıb Y-in emeri ən çoxdur. Y budur. Burada da atom sayı nə qədərdir? Deməli 12, 13 dənə. Sonra deməli X-dadır. X budur onda. Bu da deməli A ilə işarə. Bu da deməli Y, B ilə işarə olunur. Bu isə deməli A ilə işarə olunur. Burada nə qədər atom var? 6, 7, 11 dənə. Bu isə deməli onda Z olacaq. C də burada deməli 6 dənədir. Bu da yazıb B minus A. 13-dən 11 çıxanda 2 eləyəcək. 35-ci sual. Sadə efir doymuş bir atom spirtlərin izomeridir. Ona görə belə yazıram. Hidrogen CH, yəni 2 üstəgəl 2 bərabərdir A plus 8 qeyri-polyar. Karbon sayından 2 vaid əskik M minus 2 bərabərdir A minus 2. Tərəfə çıxıram. 2 ilə N çıxanda N qalır. Müsbət 2-dən mənfi 2 çıxanda müsbət 4 eləyir. Alar getdi. 8-dən də mənfi 2 çıxanda 10 eləyir. M bərabərdir 6 yerinə yazıram. Karbon 6, H 14, O 21 atom olacaq. 36-cı sualda ümumiyyətlə anhidrit nə deməkdir? Anhidrit deməli 2 dənə turşu reaksiya daxil olur öz aralarında. Bu zaman onlardan su çıxır və bu zaman anhidrit əmələ gəlir. Deməli, indi biz bunu geri qaytarıq. Anhidritin üstünə su gəlirəm və yenə deyirəm. 2 dənə turşu öz aralarında reaksiya gedir, su çıxır molekul arası. Bu zaman anhidrit. İndi bunu geri qaytarım. Anhidritin üzərindən mən su gəlirəm. Əmələ gəlir 2 dənə turşu. Diqqətlə qulaq asın. Burada yazıb ki, anhidritin 1 molu. Bu zaman görə nə qədər turşu alınır? Bura bir M yazıram, 1 mol. Burada yazıram 2M və tapıram ki, buradan artıq M bərabərdir 2M. Mən tapdım ki, turşunun kütləsi bu qədərdir. Amma bu reaksiyanın əvvəlində su var, bu sərf olunur. Görə bu nə qədər sərf olunur? Bu da 18 qram sərf olunur. 198-dən 18 çıxanda 180 qram su qalır. Vəssalam, kütlə payı 40%, 0,4 bərabər yuxarıda mən suyun həll olan kütləsini yazıram, aşağıda bunların kütlələrinin cəmini yazıram. Burada bundan bu gedir ixtisara, 2 bölünsün 0,4 eləyib 5M, o da 2M, 3M. 3M bərabərdir 180, M də bərabərdir 60, 14M plus bu turşu belə yazaraq karbon N, H2NO2, 32 bərabərdir 60, 60-dan çıxıram 32-ni, 60 çıx 32 bölünsün 14, M bərabərdir 2-yə. Demək, bunun 2 dənə karbonu var və sirkə turşusu belə yazılır. CH3, C, O, OH. Burada bir dənə qeyri-polyar var, amma sigma 1, 2, 3, 4, 5, 6, 7-dən, yəni 5 dəfə az deyil. Sinif arası izomer əmələ gətirən ən az karbon. Təbii ki, bu sinif arası izomer karbon turşuları mürəkkəb efirlərlə sinif arası izomerdir və bu da deməli metil formiyyatla sinif arası izomerdir və həqiqətən də sinif arası izomer əmələ gətirən ən az karbon olan turşudur. Ona görə doğru cavab burada A bəndi olacaq. 37-ci sualda deməli kalium nitrat parçalanır kalium nitritə və oksigenə.
Civə 2 nitrat parçalanır civəyə, azot dioksidə və oksigenə, çink nitrat parçalanır çink oksidə, NO2 və oksigenə. Görürsünüz, burada metal 2 mol alınır. Metal da burada ancaq ikinci reaksiyadadır. 2 mol yazanda gərək bunda qabağına 2 yazasan. Bunun qabağına 4 yazasan, bunun qabağına 2 yazasan. Eyni zamanda NO2 6 moldur. 4'ü burada atsa ikisini də buraya yazarım. Çünki yuxarıda NO2 yoxdur. Ora 2 yazanda onda deməli gərək mən bura 0.5 yazım ki, oksigen solda 6 dənədir, sağda deməli 6 dənə olsun. 4, 5, aha. Amma oksigen ümumən 3 moldur. 2.5 burada atsa ikincidən üçüncüdə 0.5 də buraya yazarım. Onda digərin qabağına misal yazmıram. Çünki düz olur. Vəssalam 1 mol budur, 1 mol bu, 2 bu da 2, 4 mol. Doğru cavab Y bəndi olacaq. 38'də bütün hansı ifadədə o? Bütün hidrokarbonatlar bəli qızdırılanda parçalanır. Kalium florin suda məhlulda etdiyi zamanı duzun kütləsi dəyişmir. Kütlə payı dəyişir. Çünki su buxarlanır, kütlə payı artar. Qələvi metalların nüvəsinin yükü artanda ərimə və temperatur bərkliyi azalır. Bu da doğrudur. Bütün nitratlar parçalananda bəsit maddə alınır. Xeyr. Məsələn, amonium nitrat parçalananda diazot monooksid, yəni N2O və deməli su alınır. Yəni bəsit maddə alınmır buradan. N2O və su alınır. Ona görə doğru cavab 38-ci sualda deməli Y bəndidir. Deməli kalsium karbid üstəgəl H2O əmələ gəlir kalsium hidroksid, bir də C2H2. Bunun hamısını yazmırıq. Birbaşa bizə qaz dediyinə görə biz deməli karbon 2H2-ni yazacağıq. Və burada yazıb, burada bunu A ilə işarə edibdir. Təbii ki, onda buradan da deməli A alınacaq. Alüminium 4, karbon 3. Buradan 3CH4 alınır. Bu B-dirsə, bu da 3B-dir. Və mol miqdarı, deməli burada AB atomların sayı 17 olacaq. Yəni 3A plus deməli 7B bərabərdir 17 və sərf olunan suyu soruşur bizdən burada. Təbii ki, kalsium karbid suyuna reaksiya daxil olanda kalsium karbid üstəgəl 2H2O əmələ gəlir kalsium hidroksid üstəgələk C2H2. Yəni əgər bu adısa bu 2A'dır. Yazıram 2A. Eyni zamanda deməli kalsium alüminium karbid. Alüminium karbid də suyla reaksiya daxil olanda alüminium hidroksid üstəgələk CH4. Bura 4 yazır, bura 3 yazında, bura 12 düşəcək. Əgər bu B-dirsə, bu da 12B-dir. Yəni bu da olacaqdır 12B bərabərdir 26-ya. Daha sonra sistem tənli eləyirik. Bu 3A plus 7B bərabər də 17-dən saxlayırıq. Aşağını 1.5'e vuram ki, A'lar eyni olsun. 3A üstəgələk deməli 12-ni vuranda 1.5'e eləyir 18B. 26'nı da 1.5'e vuranda eləyir 26 vur 1.5 eləyir deməli 39. Aşağıdakından yuxarıdakini çıxıram. 3A'lar gedir. Qalır burada deməli 18 çıx 7 qalır 11B bərabərdir 39'dan da çıxıram 17'ni 22B bərabərdir 2. B oldu 2. Onda harda istəyirsən yerinə yaz, A-nı tap. Tutaq yuxarıda və burada. Eyni şey alınacaq. Deməli B-nin yerinə mən 2 yazıram. 17'dən deməli 14 çıxanda 3A da buradan 1'ə bərabərdir. Mən tapdım ki, A bərabərdir 1, B bərabərdir 2. İndi diqqətlə qulaq asın. Deməli, indi C2H2-dən suyun alınması, solda hidrogen 2 dənədir, sağda 2 dənə əl vurmuram. Eyni zamanda metandan da suyun alınması, burada da 2 mol. Çünki solda hidrogen 4 dənə, sağda 2 yazmalıyım. Deməli, C2H2 A moluydu. 1 mola nü, 1 mola 1. Buradan deməli, əsasən, belə deyək, məsəl üçün, yanmasından alınan suyu 1 mol su alınır. Burada isə deməli, bu əsasən metan 3B idi. 3B. Mən də B-ni 2 tapmışdım. Yəni 6 mol. Bu nü, bu da 1, bu da 2. 12 mol da buradan alınır. Ümumən 13 mol su alınır.
Deməli 1 mol maltoza. Ümumiyyətlə maltoza 2 qlukozanın qapalısından ibarətdir. Qlukoza əsasən açıq zəncirdə 4 asimetrik var, qapalıda 5 asimetrik. O da 2 dənə qlukozadan yarandığına görə 10 olacaqdır bu. Saxaroza alfa glukoza və beta fruktozadan ibarətdir. Alfa glukoza qapalı formada 5 asimetrik, fruktozanın açıq zəncirində 3, qapalısında 4, elə də 9. Eyni zamanda laktoza, alfa glukoza və beta galaktozadan ibarətdir və hər ikisinin qapalısında 5 dənə asimetrik və bu da 10 elədir. Yəni A bərabərdir C böyükdür B olacaq. Yəni 40-cı sualda doğru cavab deməli D bəndində öz əksini tapacaq.